Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmətyarov iyulun 13-də Rusiyalı həmkarı Sergey Lavrovla Tovuz rayonu istiqamətində Azərbaycanla Ermənistan sərhədində yaranmış vəziyyəti müzakirə edib. Nazirliyin məlumatına görə Elmar Məmmətyarov vəziyyət barədə Sergey Lavrova məlumat verib, Ermənistanı növbəti dəfə təxribatçılıqda günahlandırıb və qeyd edib ki, bu Azərbaycan-Ermənistan münaqişəsinə üçüncü ölkələrin cəlb edilməsinə xidmət edir. Sergey Lavrov isə bölgədə gərginliyin artmasının yol verilməz olduğunu və vəziyyətin nəzarətə götürülməsinin vacibliyini qeyd edib. Qeyd edək ki, Rusiyanın Xarici İşlər Nazirliyi bundan əvvəl bəyanat yayaraq Azərbaycan-Ermənistan sərhədində vəziyyətin gərginləşməsindən ciddi narahatlıq bildirib. Bəyanatda bölgədə təhlükəsizliyə əngəl olan hərbi hərəkətlərin genişlənməsinin yol verilməz olduğu bildirilir. Nazirlik tərəfləri təmkinli olmağa, atəşkəs rejiminə ciddi əməl etməyə çağırıb və Moskvanın vəziyyətin sabitləşməsinə kömək etməyə hazır olduğunu bildirib. Qeyd edək ki, Rusiya Dağlıq Qarabağ münaqişəsinin həlli ilə bağlı ATƏT-in Minsk qrupuna həmsədirlik eləyən ölkələrdən biridir. Minsk qrupuna ABŞ, Rusiya və Fransa həmsədirlik eləyirlər. Ermənistanın da daxil olduğu Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının yaranmış vəziyyətlə bağlı iyulun 13-nə çağırdığı təcili toplantı isə təxirə salınıb. Azadlıq Radiosu Erməni Xidmətinin məlumatına görə buna səbəb tərəflər arasında məsləhətləşmələr aparmaq və müzakirənin formatını müəyyən eləməkdir. Qeyd edək ki, bu təşkilata Rusiya, Belarus, Ermənistan, Qazaxıstan, Qırğızıstan və Tacikistan daxildir. Türkiyə isə bəyanat yayaraq baş verənlərə görə Ermənistanı günahlandırıb. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu deyib ki, Ermənistan bununla beynəlxalq aləmin diqqətini işğal etdiyi Azərbaycanın Dağlıq Qarabağ bölgəsi və ona bitişik ətraf rayonlardan başqa səmtə yönətmək istəyir. O, Ermənistanı bu cür təhlükəli taktikalardan əl çəkməyə çağırıb və qeyd edib ki, Türkiyə Dağlıq Qarabağ münaqişəsinin həllində daima Azərbaycanın yanındadır. Ermənistanın baş naziri Nikol Paşinyan isə Türkiyənin regional qeyri-sabitliyi aparan davranışda ənənəvi olaraq Ermənistana qarşı çıxmaq və Azərbaycanı dəstəkləməkdə günahlandırır. Avropa Birliyi də Azərbaycan-Ermənistan sərhədində yaranmış vəziyyətdən ciddi narahatlıq bildirib və tərəfləri silahlı toqquşmaları dayandırmağa, gərginliyi artıran ritorikalardan çəkinməyə və hərbi əməliyyatların yayılmaması üçün təcili tədbirlər görməyə çağırıb. Bəyanatda deyilir ki, tərəflər aralarındakı münaqişəni ATƏT-in Minsk qrupu formatında həll etməlidirlər.